Navimax, sevdikleriniz daim yanınızda. İkincisi, ictimai Bakı və qeyri yerlərdə, əsasən Bakıda da mənalı yerlərdə görülür. İctimai nəqliyyatı yanaşma kökündən dəyişir. Bizdə ictimai nəqliyyatın bu dəqiq ən böyük problemi sağlıqlar. Yəni, hər kəs bilir. O, yanaşma dəyişir. Məsələn, metropolitəndə bu iki günlə baxış açıq olmasına baxıram. Orada deyir ki, bir sərnişinin taşınması bizə 68 qəpiyə başlayır. Metodikanın özü yanlış da. Düz deyin bilər, onlarda o birisi də var. Arkadaş, adam bir neçə daşıysa mənim maraqlı böyle. Sən metropolitənin neçə işliyi var. Bu dəqiq elə elə. Avtobusda sənin için neçə daşınır, söhbət yoxdur. Avtobusun reisi neçədir? Sən nə işə qal? Bu avtobus dolu olacaq yoxsa boş olacaq? Bu dövlət onun üstündə işləməli. Avtobus səhərdən axşama qədər o verilmiş qarşını fırlamalıdır. Yoxsa sərnişinə 68 qəpiyə daşıyıram. Özdə 68 qəpiyəni dolu olanda daşıyırlar. Boş olanda 78 qəpiyə olacaq. Olmaz. Yəni, üstünün özü səhv qurulur, ama mən deyək ki, bu rəqəmlər həmişə ona görə səslənir ki, qiymət artımına biraz ha, biraz belə de minnət versin. Bu minnət qoymaq üçün. Minnət qoymaq üçün. Ama bir səhv edir. Burada da bir dənə nə var? Məsələn, bir dənə insanın arasında. Dünyanın bir dənə mükəmməl ictimai nəqliyyatı olan ölkəsini tap ki, orada ictimai nəqliyyatı dövlətin datasiyası yoxdur. Yəni, ictimai nəqliyyat biznesdir. Elə bir misal yoxdur. Elə bir misal yoxdur ki, orada mükəmməl ictimai nəqliyyat var və öyle ictimai nəqliyyat özü de biznesdir. Yoxdur. İctimai nəqliyyat hər bir şey datasiyadır. Olmasa nə olacaq? Məsəl üçün, metropoliten deyilir. Məsəl, sabah dövlət əlin çəkdi ona, Allah qorlasın. Dedi ki, özünü böyük başınıza çağırırdı. Geliş haqqı nə olacaq? 68 qəpi olmayacaq. Dedi, 1 manat eləyəndə geliş haqqı. Və 1 manat eləyəndə metroya kim gedəcək? Heç kim. Necə elə hansı taksiyə məsələ çıxanlar? Və yaxud da başlayacaq kimi ki, 5-10 manat dolar edək. 5-10 manat dolardan buradan tapacaq, orada başlayacaq. Və ondan sonra nə olacaq? Metro olacaq boş. Küçələrdə də darvazadan sonra çıxabiliriz. Bina məyətindən sonra kənara çıxabiliriz. Ona görə də, hətta mən deyərdim ki, o 68 qəpikdir, 58 qəpikdir, o vaxtlar qoyarlar. Dövlət oranı qatlasıya qoyur, əməli başlı investiyə qoyur. Həm şəbəkəsi böyüyür, həm o qatarda yenilənir, filan 5 inşaq. Və gediş haqqı 40 qəpikdir və biraz da indirəm aşağı 20 qəpikdir ki, git maşını sat, git metro inəcəz. Ərcəmən, biz dəhlərlə nümunələr demişik. Avtobus da onun kimi. Avtobus şəbəkəsi, qardaş. Və şəhər ətrafında olan bax o məskunlaşma üstəyə ictimai nəqliyyat. Bunlar həll olunmasa, həll olunmaz istiqamətində addım atılması elə tarzlarla belə danışa-danışa verilmişik. İzam Cövbə rəqəm deyilir, Bakı şəhərindən təxminən 70-ə yaxın stansiya var. 70-ə yaxın yoxdur. Metropolitən bunu keçən həftə açıqladı ki, həqiqətən 68 stansiyanın layihəsi var. Yəni, Bakı baş planda var, o. İndi öyle çıkıp ki, bəs belə bir şey var ya. Biz bunu yani işin içinde olmasak belə, yani öz müşahidələrimiz əsasında demişdik ki, bu qədər bizə yetər. Bakı baş planda var, onunla bir şey deyim. Məsəl üçün, Madrid şəhəri, İspanyanın paytaxtında, əhali sayına görə, elə miqyasına görə, təxminən Bakı baş verir. Bir sənə qədər stansiyası var, 300-ə yaxın. 290 neçə stansiya, 290 stansiya, fəaliyyətdə olan stansiya. Bizə çox maraqlı dəhşətdir. Sovet dövründə tikildi də Bakının metro şəbəkəsi. Bir çox ölkələrdə daha çox inkişaf elətdirdilər. Elə Rusiyanın özündə. Rusiya, məsələn, Moskva metropolitenində. Bakıda elə bir, ancaq elə bir zavoda gedib gəlmək üçün bir nəqliyyat mümkün baxdılar. Məsələn, keçmiş indiri dövlətlərində Trevi Moskva. Moskva metropoliteni dünyada bir üçmüşdür. O da özü Moskva meriyasının sonra Metrobüsü hükümetinin yanaşmasında gördüler ki 5 milyon farklı kadar sonra bu şehrin başka bir yer vermedi. O da Moskva'nın da senin 4-5 tane stansiyası var. 4-5 tane. Bu da Dolmabahçe. Azerbaycan'da müstakil dövründe neyse stansiyası var. O stansiyalardan səhv eləmirəmsiz cəmi ikisi elə müstəqil dövründə başdanlıq tikili basır. Qarın yarısı qalmışdır. Onun vaxtında. Evet, tamam, ama işe. İkisi ya üçü, mesela biraz sefer yerden biliyoruz aslında. Tam üstüne gelip dönemek için. Bu vəziyyətini atmışsın böyle, bir yarısı olarak.
Çok düz deyip, deyirler ki, bahadır. Mesela, ne vasıla fikirleşmek lazımdır, yeniler, maliyyə mənbələrini tapmaq lazımdır. Ve burada, buna biz heç kimi baxılmamalıdır ki, bunu bura koyduk, karşılığını ne aldık? Karşılığında sağlam həyat tərzi aldık. Karşılığında xatsız bir mühit aldık. Karşılığında ekonomik təmiz aldık. Karşılığında insanların o, mesela bu da insanı danışır. Gedib xeyd insanların söhbəti, inandım ki, siz 10 adamdan sorulub danışaq. Onun 8'i, 10 nöfərin 8'i. En büyük problemini şehirde hareket edilmək görəcək. Mesela deyicek ki, gündelik hayat tarzında en çok vaxtçisini məhz yol hareket edilmək. Adam 5 kilometre mesafeye niye bir saat vermeyecek? Aman da doğru. Azından, son olarak ve ses deyelim ona fikrimizi bildirin. İctimai nəqliyyat inkişaf etdikcə, deyək ki, tramvay, metro şəbəkəsi genişləndi, avtobusların sayımız dediğimiz sayı gəldi, çatdı. Şəxsi avtomobildən imtina edən sürücü olacaq. Olacaq. Mesela bizim gelişdə öfələrlə soru keçirmiş. Bizlər mümkün olan adamlar sərlədirlər. Görmüşüm. Deyənlər taktik medya var. Deyir ki, mən neyin ağzını burada bağlayam ki? Şuanın boğazını kesip vermişim. Avtomobil de köhlənir. Onu buna alıp qabağa almışdım. İndi artık yavaş yavaş filizasını getirmem. Növbəsi daha bahadır. Daha bir avtomobil etkisi bağlaşır. Bizim gelişdə 20 bundan qabaq 20 milyon olan avtomobil eyni parametrelerinden, daha doğrusu eyni təzəliyindən indi 50 milyon, 60 milyon. Üstə gəl, bunun yanacağı var, bunun parking pulu var, bunun gələndə gəlmək üçün cərimə borcunun cərməsi var, bunun nə bilim, yol nəqliyyat hadisələrinin təmir var, bunun amortizasiya xərcləri var və bunun içində olanda bir, sənə bir reqlament var. Məsələn, adam var ki, deyir ki, telefonla zəhvləməsini mələm açıqlarınızda. Ama avtobusda telefonla zəhvləməsini istəyirsən ki, internetdə QR seçimi edir. Yani bunun bu tərəfləri var. Üstə gəl, həm də bu dünyada artık dəbə yavaş-yavaş çevrilir. İctimai nəqliyyatdan istifadə edən adam məcburən arazında qaranacaqdan evinə qədər, qaranacaqdan işinə qədər yeriyirlər. Hərəkət edir. Bu da bir sağlamdır. Bu da bir sağlamdır. Ünsiyyətdə olur. Ona görə də, işte, məsələn, o rahat. Məsələn, adam görsə ki, xırdalandan 20 yanvara avtobusla və öz maşınla, hələ demirəm, avtobusla tez gəlir, eyni vaxtda gəlir, sənin ondan maşın sürür. Məhəmələ almışsın, eyni vaxtda demədim daha tez. Hansı ki, dünyanın bir xeyli ölkələrdə onu eləyiblər ki, elə eləyiblər ki, məsələn, xırdalandan 20 yanvara avtobusla daha tez gəlir, mənə ki, öz maşınla. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.